Aprelin 11-də 4-cü dəfə prezident seçilən İlham Əliyev bu gün and içib. Milli Məclisdə çıxış edən Əliyev bildirib ki, Azərbaycan dünya məkanında sabitlik adası kimi tanınır. Son 15 ildə Azərbaycanda demokratiya inkişaf edib. Ölkədə söz azadlığı, sərbəst toplaşma azadlığı təmin olunub. Ölkənin əhalisi internetdən azad formada istifadə edir. İlham Əliyevin sözlərinə görə Azərbaycan xalqı öz müqəddəratını özü həll edəcək duruma gəlir. Əliyev Qarabağ probleminə də toxunaraq bildirdi ki, dünyanın bir sıra beynəlxalq təşkilatları Qarabağ problemində Azərbaycanın haqlı mövqeyini dəstəkləyir. Qeyd edək ki, 11 aprel tarixində Azərbaycanda baş tutan növbədən kənar prezident seçkiləndə İlham Əliyev qalib gəlib. ATƏT və bir sıra yerli müstəqil müşahidəçilər seçkilərin qeyri-demokratik şəkildə keçirdiyi haqda bəyanatlar yayıb. Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Əlimi Qurani şərifə basaraq and içirəm. Azərbaycan xalqının əsrlər boyu yaratdığı milli mənəvi dəyərlərə və ənənələrə sadiq qalacağam, onları daim uca tutacağam.